yanaqdakı xalın, ey yar qiyamət. Kaş hafiz olardın, qoyardın qiymət. Əfsus ki, hafizin kölgəsiyəm mən, amma ki, bilirəm, nədir o zeynə. Pərvanə ki, yanır, o da aşiqdir. Şam yanıb, əriyir, o da aşiqdir. Mən də vurulmuşam elə bir yara, mən ona, o isə ya da aşiqdir. Dedim, yar, ləbindən bir bulsə olar. Dedi, yar yardan heç bunu sorar. Dedim, qaçırdı sən axı hərdən üzünü. Dedi, yar yarı hərdən tamazı qoyar. Saçını hörərək atdın sinənə, sonra da qıyqacı baxdın sən mənə. Hər gün eylədiyin nazu qəmzəni, bugün təkrarən eylədin yenə. Aşıqa şarab nə lazım? O onsuz da məstanədir. Şarabı ver dərd əhlinə, o ki dərddən divanədir. Nə olub söylə görüm, gözlərin məstanə baxır. Yoxsa məndən inciyib başqa bir insanə baxır. Aşıq bir yara baxar, özgəsində olmaz gözü. Ayinə sənmi sənə, hər yetən bir yara baxır. Sevgilim, ətrini bu güldən aldım. Qoxladım, bilirsən nə hala qaldım. Sənli günlərimi xatırlayaraq, bir anlıq məst olub xəyala daldım. Bilmirəm yarımın qəsdi nə idi. Yoxsa əhd peymanı kəsdi nə idi. Güldürdü el içə əğyara məni, bilmədim divanə idi, məsdi nə idi. Yardan küssün əgər söz sözə gələndə, sonra utanırsan ki, göz gözə gələndə, dilin ağzın lağ olub danışmasa da, ürəyin deyir ki, döz sözə gələndə. Gəl sevgilim, ölürəm, vəsiyyətimi dinlə. Göz yaşınla yuməni, məhəbbətlə kəbənlə. Bir vəsiyyətim də var, razı salacaq səni. Ürəyinin içində dəfin edərsən məni. Ürəyinin içində dəfin edərsən məni. Döyünən iki qəlbin nəğməsidir məhəbbət. Pıçıltıyla sevirəm kərməsidir məhəbbət. Sevdalı arzuların gəlməsidir məhəbbət. Bəzən də məcnunluğun həmləsidir məhəbbət. Nakam olan aşiqin naləsidir məhəbbət. Eşqi haq sayanların haq səsidir məhəbbət. Döyünən iki qəlbin nəğməsidir məhəbbət. Pıçıltı ilə sevirəm gəlməsidir məhəbbət. Gəlməsidir məhəbbət.